Qarabağ və Şərqi Zəngəzur ekoloji fəlakət zonasına çox yaxın idi. Çünki Ermənistan, həm Ermənistanda fəaliyyət göstərən müəssisələrin fəaliyyəti nəticəsində, eyni zamanda Qarabağ və Şərqi Zəngəzurda o vaxt işğal edilmiş torpaqlarda təbii resurslarımızın vəhşicəsinə istismarı nəticəsində bizim təbiətimizə böyük zərbə vurub. Təkcə onu deməyə kifayətdir ki, 60 mindən çox hektar meşə fondu ermənilər tərəfindən dağılıb, talan edilib, çıxarılıb, satılıb, parket düzəldiblər və satıblar. Bu fikirləri Prezident İlham Əliyev bu ilin 6 ayının sosial-iqtisadi yekunlarına həsr edilmiş müşavirədə bildirib. Göründüyü kimi, 30 ilə yaxın müddətdə işğalçılıq siyasətini həyata keçirən Ermənistan təbiətə qarşı da təcavüzkar davranır. Belə nümunələrdən biri kimi Oxçu çayın adını çəkə bilərik. İllərdir ki, bu çayın kəskin çirklənməyə məruz qalmasına baxmayaraq, beynəlxalq təşkilatlar bu məsələyə səssiz yanaşma sərgiləyir. Özlərini demokratiyanın mərkəzi sayan Almaniya, ABŞ, Fransa və digər dövlətlərin şirkətləri erməni ekoloji terroruna nəinki göz yumurlar, hətta birbaşa iştirak edirlər. Ermənistana qol qanad verən dövlətlər adı çəkilən dövlətlə birgə transsərhəd su ehtiyatlarını davamlı olaraq kimyəvi və bioloji maddələrlə çirkləndirirlər. Sonuncu ekoloji terror faktına nəzər salaq. Ermənistan Naxçıvanla sərhəddə Arazdəyən kəndində böyük metallurgiya zavodu inşa edir. Zavodun tikintisinə 70 milyon dollar yatırılacağı bildirilir. Sahəsi 16.500 kvadrat metr olacağı zavod ildə 180 min ton məhsul istehsal edəcək. Həmçinin metallurgiya zavodu ABŞ-nin xeyir duası ilə inşa edilir. Bu zavodun ən böyük təhlükələrindən biri su mənbələrinin çirkləndirilməsi, zərərli tullantıların Araz çayına axıdılmasıdır. Dünyaya özünü gah yazıq, gah da sülh göyərçini kimi təqdim edən Ermənistanın insanlıq simvolu budur. Hər halda gözü çıxmış qardaşlarından dərs götürən Ermənistan elə o gözü çıxmış qardaşlarının təmsil olunduğu beynəlxalq hüququ da heçə sayır. Ekoloji terora qarşı 1991-ci il ESPO konvensiyasının müddəalarını kobud formada pozur. Biz imkan verə bilmərik ki, 30 il çirkləndirilən bizim çaylarımız, bizim ərazilərimiz, bizim torpaqlarımız yenidən bir daha 30 il çirkləndirilsin. Ona görə də əlbəttə ki, nə iqtisadi baxımından araz deyəndə inşa olunan metallurgiya zavodu səmərəli deyil və ola bilməz. Ona görə ki, əgər doğrudan da dağ mədəni emalı təyinatı üzrə inşa edilirsə, onun xam malı ərazidən təqribən 100 km uzaqdan gətirilməlidir. Çünki o ərazini, o coğrafiyanı biz ovcumuzun içi kimi bilirik. Arazdəyən Vedibasarın düzlük ərazisində yerləşir. Onların xam mallarını təmin edəcək metal resursları isə torpaqlarla birlikdə haradan gətirilməli? Təqribən 100 km yuxarıdan Kamod deyilən rayon var bizim əskiyə. Azərbaycanlıların yaşadığı ərazidir. Dərələyəzin dağ hissəsi adlandırılır o. Göykənin sərhədlərdir, Kəlbəcər sərhədlərinə gəlib çıxır. Demək, oradan təqribən 150 km xam mal gətirilməlidir, burada emal olunmalıdır. Əgər doğrudan da məqsəd bir metallurgiya, bir emal zavodu tikməkdirsə, onu orada tikində bu qədər yola niyə xərc çəkirsiniz, niyə qədər iqtisadi baxımda bunu səmərəsi edirsiniz? Demək, burada məqsəd başqadır. Ya bu metallurgiya zavodu deyil, ya da xüsusi məqsədlərlə yarı hərbi təyinatlı bir müəssisə olacaqdır, eyni zamanda Azərbaycanın çaylarını çirkləndirəcəkdir. Prezident İlham Əliyevin də qeyd etdiyi kimi, ekoloji tələblərə riayət etməyən şirkətlər iflas edirlər. Əlbəttə, bu belə də olmalıdır. Çünki ekologiya şəxsi yox, qlobal məsələdir. Bu səbəbdən də bu kontekstdə hamılıqla ekoloji terora qarşı mübarizə aparılmalıdır.